alma elm tarixinə nə qədər təsir edə bilər? Söhbət əsrlərdə İsaq Newtonun başına düşdüyü iddia edilən almadan gedir. Bizim söhbətimiz isə həmin almadan yox, məhz İsaq Newtondan olacaq. İlk olaraq qeyd edim ki, alimin həmyaşıdı William Stukeley'nin qeydlərində Newtonun ağacdan düşən almaları izləyərək düşündüyü və cazibə qüvvəsi sözünü işlətdiyi yazılıb. İsaq Newton astronomiya və fizika elmi üçün dönüş nöqtəsi hesab edilir. Hərəkət qanunları və ümumdünya cazibə qanununu kəşf edən Newton elmi inqilabın memarı sayılır. Ondan əvvəl Johann Kepler planetlərin eliptik hərəkətlərini sırf riyazi mənada izah etsə də, planetlərin orbitdə qalma səbəbləri ilə bağlı açıqlama verməyib. Newton bu fikrə əsaslanaraq, həm də günəşlə planetlər arasında cazibə qüvvəsinin olduğunu qeyd edib və cazibə qüvvəsinin riyazi ifadəsini verib. Bağ evinin bir otağını qaranlıq etməklə günəş işığı üzərində təcrübələr aparan alim ilk dəfə ağ işığın nə olduğunu dəqiq izah edib. Newton tarixdə ilk dəfə göy qurşağının elmi izahını verib. Ağ işığını linzalar və prizmalardan istifadə edərək spektrinə ayıran alim bu işığın müxtəlif rənglərdən ibarət olduğunu aşkarlayıb. Elm dünyasının diqqətini çəkən digər ixtirası güzgü teleskopudur. Albert Einstein onun haqqında yer kürəsində yaşamış ən ağıllı adam ifadəsini işlədib.